Gəncə futbolunun ən tanınan məşqçiləri sırasında yer alan Fuad İsmayılov daim azarkeşlər arasında müzakirə siması olub. Onun məşqçiliyi bəzən bir mənalı qarşılanmayıb, bununla belə işgüzarlığı, bacarığı və kəpəzə sadiqliyi İsmayılovu həmişə ön planda saxlayıb. Azad Rəfi ömrünü futbola həsr eləyən adamı tamaşaçıya yaxından tanıtmağa çalışıb. Fuad İsmayılovun futbolçu karyerası elə də parlaq alınmayıb. Zədəsinə görə butslarını vaxtından tez mıxdan asıb, amma sevimli peşəsindən ayrı düşməyib, məşqçiliyə başlayıb. O vaxt heç yəni futbol dərslərini bilmirdi. İndi özümüz nə oynayırdıq, ona da çalışırdıq uşaqlara gedək. O da ilk əvvəlləri anımırdı. Yəni mənim futbol öyrənməyimdə ən çox böyük Əli Əbilzadə vardı, kəpəzin məşqçisi. Bir günləri o gəldi, yəni ki, sizin keçdiyiniz məşqlər hamı səhvdir. Və əlimdəki yəni çanı ölçəni bir də fitə əlimdən alıb başladı öz məşq keçməyə. Ondan bir 10 gün, 15 gün dərs aldım. Sonra yavaş-yavaş da yəni yolu göstərdi, mən həmin reisinə getməyə başladım. Kəpəzin ən çətin vaxtlarında Fuad İsmayılov xilaskar kimi önə verilib. Sanki bu adam doğma klubunun problemli günləri üçün məşqçiliyə gəlib. Onun kəpəzə bağlılığı zaman-zaman aldığı dəvətləri geri çevirməsi ilə nəticələnib. İşləmək üçün millidən, vaxtilə futbolumuzda Atonya'dan Şəmkir klubundan, eləcə də digər komandalardan çağırışlar alıb. Yəni mən bir ömür boyu bir klubda işləmişəm. Arada yəni komandada maliyyə çətinliyi var idi, bir iki il futbol olmadı. Getdim Qusarda Şaxta komandasında işlədim. Amma ömrümü günümü sərf eləmişəm Kəpəzə. Yəni mən heç vaxt baxmamışam nə qədər maaş alacağam, nə qədər işləmişəm gəlibdir öylə. Birisi yəni uşaq vaxtından özüm bu klubda başlamışam. Klubu sevmişəm daha doğrusu. Bəzi adamlar deyir klubu sevirəm, sevmirlər. Ona görə ki, burada işləməyəndən sonra futbola da gəlmirlər, baxmırlar. Amma mən hər dəfə, yəni komandada olmasam da gəlirdim. Dəvətləri deyəndə birinci U21-də istəyərdim gedəm. Ancaq bildim ki, ora sürüşkən yerdir. Yəni gedib çıxıb təzdən işsiz qala bilərdim. Ona görə də yəni öz klubumda qaldım. Mən maliyyə baxmamışam. Elə olub ki, yəni aylarla, illərlə maaş almamışıq. Yəni qalmışam öz klubumda. Şəmkirin dağında gizlən Kəpəz dağlarıydı. O vaxt bir nəfər vardı, deyir Kəpəzi dağılmaq üçün gərək Fuad oradan dağıdasan, belə bir məsəl dedilər. İsmayılovun yetirmələri arasında ilk yada düşəni Faiq Cabbarov olur. Bir dövrlər Kəpəzin heyətindəki oyunu ilə salib seçilən, titullar, mükafatlar qazanan müdafiəçi karyerasını bitirdikdən sonra məşqçiliyə başlasa da, sonradan başına xoş olmayan hadisələr gəldi və tədricən futbolumuzdan itdi. Faiq yəni çox gözəl oyunçuydu, həm də sakit uşaq idi. Yavaş-yavaş gördüm bu insan tamam 180 dərəcə dönüb, ayrı bir insan olub. Yenə də mən onun arxasındaydım. Amma gəldi, elə şeylər çıxdı ki, yəni o məndən asıl olmayan idi, yəni özündən asıl olan şeydi. Neçə dəfələrlə mən çağırdım, söhbət elədim, faydası çıxmadı. Bütün uşaqları sevmişəm. İndi bir dənə məşqçi göstərin ki, uşağı balaca vaxtından götürüb, gətirib əlinə tutub, axırda Premier Liqada da onun baş məşqçi olub, yanında saxlayıb. Belə bir məşqçi heç kim göstərə bilməz. Mən hamısını gətirirəm, orada indi mən çıxıram, sonra kim özünə apara bilmir, qala bilmir, günah üzərindədir. Əvvəllər mütəxəssislər üçün kateqoriya əhəmiyyətli bir şey sayılmasa da, bu günün tələbi UEFA-nın müvafiq məşqçi lisenziyalarıdır. Zəngin təcrübəsinə baxmayaraq, Fuad İsmayılov bu vaxta kimi kateqoriya almayıb. Sertifikatlarım da var idi, mənə də AFA-dan dedilər ki, yox, onlar FIFA-nın da, yəni sən UEFA-nın almalısan sertifikatını. O zaman mən Qusardaydım. Şaxlı komandasında işləyirəm. Klub rəhbəri dedi ki, yəni mən həmin cərməni verirəm, getməyin klub başı. Çünki orada köməkçi məşqçi yox idi. Komanda liderlər qrupundaydı. Belə oldu, yəni başda yoxluq oldu daha doğrusu. Həm lazım idi. Bu gün də Kəpəzin sıralarında olan təcrübəli mütəxəssis uşaq futbolunda çalışır. Klubun ən aşağı yaş qrupu olan komandasını 9 yaşlıları çalışdırır. Hərdən adama elə gəlir ki, o hər şeyə təzədən başlayır. Cəhd edib zirvəni yenidən fəth etmək üçün. Azad Rəfi, Elgün Səulu, Gəncə.